Rusiyadakı toy qiymətlərini öyrənmək çox asandır. ARB TV-nin bazar düzü verilişinin növbəti qonağı müğənni Vəfa Şərifov olub. İfaçı Rusiya toylarını ucuz qiymətə getdiyi üçün narazılıq edən sənət yoldaşlarına cavab verib. Deyilən göyərti qiyməti 2500-dən yuxarı olan məbləğdir. Əvvəlki qiymətlərdən tək fərqi ondadır ki, dəvət edənlər bileti almırlar. Burada narazılıq edib agresiv danışanlar bazarı ölən adamlar idi. Tam ruzisi üçün gedir. Əgər müğənninin sənətindən başqa açıqlaya bilmədiyi gəlir yoxdursa, hər qiymətə çıxış edə bilər. Ayda bir dəfə 3000-ə toya gedirlər, 5000-lik çanta alırlar. Mən ala bilmirəm, siz onu haradan alırsınız?